Yolumuz Şansı əyalətinə düşəndə çox sevinmişdim, çünki bu paytaxt şəhər Siyanı görmək deməkdir. Siyan 3100 yaşı olan qədim şəhərlərdən biridir və zamanında həm ərazisinə görə, həm əhalisinin sayına görə dünyanın ən böyük şəhərlərindən biri olmuşdu və özlüyündə Çin tarixində də Çinin 13 dövlətinin paytaxt şəhərindən biri olmuşdu. Bugün Siyan demək İpək yolu deməkdir, çünki zamanında Çanyan adlandığı bir vaxtlarda karvan yollarının keçdiyi bir şəhər olmuşdu və böyük İpək yolu belə Siyandan başlamışdı. Bugün Siyanda həmçinin böyük İpək yolunun başlandığı nöqtəni göstərən abidə də var. Çox təəssüf ki, bizim mövcud qrafiklə mən Siyanı istədiyim kimi görə bilmədim, şəhərlə doyunca tanış ola bilmədim. Hətta şəhərdəki qədim məcid olan 7-ci əsrdə inşa edilmiş və Çin tarixində və ümumiyyətlə dünyada ən qədim məcidlərdən biri hesab olunan o məcidlə tanış ola bilmədim. Tək səyahət etməməyin də mənfi tərəfləri bununla bağlıdır. Siyanla bağlı xatirəm yalnız terakota ordusunu görməyim və axşam şəhərində şəhər qala içərisinə tanış olmağımız və səhərsi gün operanı dinləməyimiz oldu. Bu durum məni çox narahat etsə də bir səyyah kimi, çünki Siyana gəlib Siyanı görməmək, mənim üçün bu Siyanı görmədim sayılır, lakin özlüyündə alınmayan hər bir iş irəlidə yeni bir yolların başlanğıcı deməkdir və bu Siyana Siyan bəhanəsi ilə yenidən Çinə qayıtmaq üçün qoy bir səbəb olsun. Özlüyündə Siyanı axşamını belə çox sevdim, çünki bir tərəfində qədim şəhər, digər tərəfində isə müasir şəhər paralel şəkildə mövcud idi və Siyanın gecə həyatı, o musiqili gənclik, musiqilər, cah cəlal işıqlar möhtəşəm idi. Siyanda içəri şəhər kimi bir yer var. Siyan şəhər qala divarları adlanır. Tam da onun içərisində Dajing Castle adlanan bir otel tutublar. Əslində o tərəfdən daha gözəl görsənir. Tam da qalan yanındadır. Bura belə çox möhtəşəmdir, amma yenə də səhər axıra, axşam axıra məsələsi. Oteldə yerləşdikdən sonra Siyanla tanış olmağa çıxdıq. Tanış olmağımız da şəhər qala divarları ilə tanışlıq idi. Axşamları hər tərəf işıqlandırılır və şəhər qala divarları və bu ərazidə gəzmək demək olar ki, yerlilərin də ən çox sevdiyi bir məşğuliyyətdir. Ümumiyyətlə şəhər elə bilirsən, məsələn, içəri şəhərdə tam da belə iri-iri küçələr yoxdur, amma burada şəhər qala divarlarının içərisində elə özü şəhərin özü burada yerləşir. Çox xoşuma gəldi, çox bəyəndim. Və həqiqətən də bugün Siyan deyəndə ürəyimdə bir yara hiss eləsəm də, amma qismətdən deyilər artıq yemək olmaz. İnşallah bir sonraki səfərdə yenidən Siyanla daha ətraflı tanış olmaq şansı əldə etmiş olaram. Məsəl üçün, amma sağ tərəf tamamilə müasir binalardır və
vardır. Çox bahalı brendlər var orada. Və bizim qaldığımız oteldə tam o eski deməli irəlidə görünən bina ilə üzbəüzdür. Hə, bu şəkildə şəhərdə iki tarix yanaşı mövcudluğunu davam elətdirir. Çox, devam. Bir mənalı qaydada Çinin öz tarixinə, öz tarixi keçmişinə olan hörməti bu tarixi yaşatmaq üçün elə öz milli üslublarından istifadə etmələri, insanların, adi sıravi insanların öz milli geyimlərini qoruyub saxlamaları, adi bir gündə həmin geyimlərlə şəhəri gəzmələri məsəl üçün və bu neçə gündə artıq 18-ci gündür getdiyimiz tamaşalar, görülən o tarixin yaşatmaları sadəcə heyranlıq doğurur. Cidden de boğazdan yuxarı bir söz deyil. Ve sadece baktıkça, gördükçe özümüzü düşünürüm, her bir şeyde özümüzü düşünürüm ki zengin tariximizi, zengin keçmişimizi, saray tariximiz var, dövlətçilik tariximiz var. Bütün bunları bir şekilde biz de onu görsel olarak, vizual olarak göstermeliyik. Göstermeliyik ki o hafizelerde daha yaxşı kalsın. Deyəsən, mən danışa-danışa yolu itirmişəm, həmkəki kimi. Gedim, görün bizimkilər haradadır. Çox tezdəndən qalxdıq və 19 iyul səhəri əvvəl sakit olsa da artıq biz yola düşəndə bizi yağışla yola saldı. Siyanın dərhal sağollaşmadıq. Səhər yeməyindən sonra Siyan, məşhur Siyan operası ilə tanış olmağa getdik. Bu Siyan opera araşdırma institutu, hətta adı da belədir. Opera sənət nümunələrindən baxdıq. Onların bu qrimləri ilə, qiyimləri ilə tanış olduq. Sonra çox geniş bir tanışlıq alandan sonra artıq Siyanla sağollaşıb Şandun vilayətinə yola düşdük. Şansı operasına baxdıq. İndi bugün burayla sağollaşırıq. Hər vilayətin opera sənəti fərqlidir. Amma çox maraqlı tərəfindən ibarətdir ki, bu baş papaqdır da. Çox ağırdır və bu ağırlıqda olan papaqla bu xanımlar, bu kişilər o qədər elastik rəqs edirlər, o qədər elastik bir göstəriş performans sərgiləyirlər ki, gəl görəsən, sadəcə olaraq heyran olmamaq qeyri-mümkündür. Nəneyə görə kişilərin baş örtüyündə əcdaha olardı, qadınlarında isə feniks quşu olardı. Yəni, əksi mümkün deyil, feniks qadınlardadır, əcdaha isə kişilərdədir. Aha. Phoenix is your national bird, yes? Yeah. Like a symbol. It is coherent to the men and women. Uh-huh. The phoenix and the dragon. Okay. Yeah. Solange. Oh my queen! You look so beautiful. I can ask about how
saat vakit sərf olunur. Biz sabahın 5:30-dan for today, I get up like 5:30 a.m. I go just Okey, deməli 6-nın yarısı oyanıblar və 6-dan hazırlamağa başlayıblar. Biz bura gəldik saat 9-da. 3 saatda bunlar makyaj edə. And how many it takes from them to clean their faces? So, üzlərini təmizləmək üçün 1 saat vaxt tələb olunur. 30 dəqiqə, yarım saat, deməli kostyumların çıxartmaqları və üzərin makyajlarını silməyi tələb olunur. Sisi, thank you. Çox gözəldir. Saat vaxt alır onların makyajı. Məni silmək daha rahatdır, nəinki çəkmək. You look very beautiful.